Prezident İlham Əliyev və Prezident Rəcəb Tayyip Erdoğan Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsinə ucaldılmış əbədi məşəl abidəsinin önünə əkililər qoydular. Sonra Azərbaycan və Türkiyə prezidentləri Şəhidlər Xiyabanında şəhid türk əsgərlərinin xatirəsinə ucaldılmış abidəni ziyarət edərək önünə əkililər qoydular. Dövlət başçıları xatirə kitabına ürək sözlərini yazdılar. Ötən əsrin əvvəllərində Qafqaz İslam ordusunun sıralarında Azərbaycanın istiqlaliyyəti uğrunda canlarını qurban vermiş qardaş türk əskər və zabitlərinin xatirəsini böyük ehtiramla və dərin hörmətlə yad edib hər birinə uca tanrıdan rəhmət diləyirəm. 100 il sonra 2018-ci ildə Azərbaycan və Türkiyə prezidentlərinin iştirakı ilə Bakıda keçirilmiş hərbi paradda həm müasir hərbi geyimdə həm də rəmzi olaraq Qafqaz İslam ordusunun hərbi geyimində Azərbaycan və Türkiyə əskərlərinin birgə marşı qardaşlıq və əbədi birliyimizi bariz şəkildə təcəssüm etdirdi. Ermənistan Azərbaycana qarşı 30 ilə yaxın davam edən təcavüz və işğalçılıq siyasətinə son qoymaq məqsədi daşıyan 44 günlük vətən müharibəsində Azərbaycan xalqı qardaş Türkiyənin qəti və bir mənalı siyasi, diplomatik və mənəvi dəstəyinin bir daha şahidi oldu. Müzəffər ordumuz tarixi qələbə qazandı və Ermənistan tərəfindən torpaqlarımızın 30 ilə yaxın davam edən işğalına son qoydu. Şəhidlərimizin qanı və canı bahasına əldə olunan bu zəfər Azərbaycanın müxtəlif güşələrində uyuyan qardaş türk şəhidlərinin ruhunu şad edir. Azərbaycan xalqı türk şəhidlərinin şücaətini, tarixi xidmətlərini yüksək qiymətləndirir və həmişə onların xatirəsini uca tutacaqdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Amin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.